Salamlar. Sizləri dərsimizdə xoş gördük. Mən Anar Həsanov. Bu gün sizlərə inteqral mövzusunun əyrilərlə hüdudlanmış fiqurun sahəsi hissəsinin inşallah izahını verəcəm. Deməli testlərimiz Dövlət İmtahan Mərkəzinin test olan riyaziyyat test bankından olacaq. Məqsədim yenə də bu mövzunu sizə başa salmaqdır və plusdakı testlərinizi ana baxacağıq. Deməli, məsələdə nə deyilir? Ümumiyyətlə bu mövzuda biz görəcəyimiz hissə nədir? Bir funksiya var, hər hansı bir funksiya var. Tutaq ki, f(x) funksiyamız var. Bu f(x) funksiyamız tutaq ki, məsələn deyirəm ki, bu bu şəkildə gedir. Və yazır ki, bunun x = a, tutaq ki, a burdadır. Və x = b, tutaq ki, b də burdadır. Papu funksiya ilə oyksoxu arasında qalan bu sərhədləri də vermişəm A və B. Bax bu hissənin sahəsini tap deyir. Bax mövzu ən yəni, əsas hissə buradır. Bu da funksiya idi, f(x) idi. Onda biz bax sahə bərabərdir yazacağıq. İntegral A-dan B-yə qədər verilən funksiya dx olacaq. İndi siz deyə bilərsiniz ki, onda belə çıxır ki, müəyyən inteqrallar həmişə elə sahə ilə ölçülmüş. Yəni yəni hər hansı bir müəyyən inteqral, onda hər hansı bir funksiyanın, o verildiyin funksiyanın sərhədlər boyunca ox xoxa e, ilə hüdudlanmış hissəsinin sahəsi olur desəniz, biraz orada e, yanlışlıq var. Çünki əgər funksiyanı əgər funksiyanı ta ki biz belə təsvir edək, məsələn bu x buray y. İndi ox xoxundan aşağıda olan hissəsini təsvir edək. Otortuq ki, yenə bura A olsun. Bura B olsun. Bu dəfə oyxoxundan aşağıda olan hissədir. Bu da məsələn JX olsun. Onda bax bu sahəni istəsələr, bu sahə görürsüz ki, buna əyrxətli trapesiya deyirlər. Yəni sizin bildiyiniz hər hansı bir həndəsi fiqur deyil. Bəzən bildiyimiz həndəsi fiqurlara gələcək, amma bəzən elə bir həndəsi fiqur bilməyəcək. Ona görə biz bunu inteqralla yasayacağıq. Bax bir şey bilin. Deməli bu oyxoxundan aşağıda yerləşəndə isə sahə olacaq bu inteqralın əksi. So, va bir tərəf fərq ordadır. Və hətta ki modundan da ümmi deyə bilərik. Və yuxarıda olanda elə inteqralın özü olur sahə. Amma aşağıda olanda isə əksi olur sahə. Mövzu budur. İndi bax birinci sual. Birinci sualda görürsüz ki, birinci sual funksiyamız 1/x-dir. Amma x-i hardan hara qədər alıb? 1-dən 2-yə və görürsüz ki, o x oxu ilə hududlandırıb. Bu da bildiyüz yenə də bir fiqur deyil. Deməli onda sahə bərabərdir yazıram 1-dən 2-yə verilən funksiya dx. Və bu qədər sadə. 1 böl x nəyi verirdi? ln modul x-i verirdi. 1-dən 2-yə x-in yerinə bir dəfə 2 qoyurdum, x-in yerinə bir dəfə 1 qoyurdum və bunları çıxırdım. ln1 0 olduğuna görə cavabım nə olurdu? ln2. Deməli bax bunun cavabı ln2-dir. Əslində çox maraqlı bir faktdır. Yəni biz onu ə inteqral mövzusunu bilmədən tapa bilmərik. Deməli ikinci sualda da eyni məntiq olacaq. Sahə bərabərdir 1-dən 3-ə verilən funksiya dx. Deməli bu da olacaq ln x, əslində modulda mütləq yazmalıyıq. 1-dən 3-ə. Onda bu olacaq ln 3 - ln 1. Bu da olacaq ln 3. Bax məsələn tutaq ki belə bir sual verir. Cənn yəni, onu da mən seçin işləyim bu şəkili çəkil. Əslində şəkil çəkəndə ikimiz çox rahatdı. Şəkil çəkməyəndə bir az problem olacaq. Tutaq ki, indi belə verib belə bir qrafik. Bu qrafiklər yadda saxlayın, k-sı mənfi olan tərsin funksiyadır. Yəni 2/xdir, tutaq ki, mənfi. Yəni bu fx bərabərdir -2/xdir. İndi burada nəyi qaralasın? Ba elə 3-dən məsələn məsələn 10-a. Və ya da 3-ə bölünən ədəd keçəcək 12-yə. Bax buranı qaralasın. Onda biz nəyin edirik? Yazırıq sahə bərabərdir və yuxarıdakı inteqralı hesablayırıq. Bu inteqral -2 dx 3-dən 12-yə. Bunu hesablayın. Onda mənfi olanda mənfi qabağa gəlirdi və ln mod x yazırdıq 3-dən 12-yə. İndi bu -2-ni çöldə saxlayaq. x-in yerinə bir dəfə 12 qoyuram, x-in yerinə bir dəfə 3 qoyuram. Va logaritmalar çıxanda əsas eyni olanda biz bölürdük. Yəni qaldı bu. Va indi özünüz fikirləşin də bu sahə dediyimiz necə mənfi ədəd qala bilər ki? Mənfi qala bilməz. Deməli onda bizim sahəmiz bunun nəy olur? Əks olur. Yəni qabağa nə atırıq? Mənfi atırıq. Bax oyx oxundan aşağıda yerləşəndə sahə inteqralın əksi olur. Oyx oxundan yuxarıda yerləşəndə isə sahə ilə inteqralın özü olur. Mövzu budur. Hə indi digər suala baxaq. Va ba, görürsüz ki 3-cü sual adı bildiyiniz bir kub qrafikin verib. Bu mövzuda siz qrafikləri də təkrar eləyəcəksiniz. Ona görə həm də funksiyalarda qrafiklərinin təkrarı üçün əladır. Deməli buranı nöqtə var da, bura görsünüz 0-dır. 0-dan görsarı qədər yə qaralıb 1-ə qədər. Onda deməli sahə bərabərdir 0-dan 1-ə qədər verilən funksiya dx. Bəs müəllim mənfi yox. Boyuq oxundan yuxarıdadsa mənfi yazmırıq. Ay hə, indi bu nə idi? xudu 4 idi. Çünki qüvvəti bir vahid artırıb qüvvətə bölürük, 4 də ixtisar gedir. Burda 1-dən 0-dan 1-ə bir dəfə 1-i qoyuram. Bir dəfə də 0-ı qoyuram. Bu da cavab qalıb 1. Deməli bu hissə maraqlıdır ki, cavabı nəymiş? 1-miş. 4-ü də yazaq, səçcisizlər üçün öyrənin. Saha bərabərdir 0-dan 1-ə verilən funksiya dx. Bu da bizə x-kubunu verir, 0-dan 1-ə cavabı nə olur? 1. Hə, Bak indi 5-də bizə deyir ki, bu inteqralla sahəni ifadə elə. Bax görürsüz ki, o ox oxundan yuxarıdadır. Deməli burada mənfi qarı olmayacaq. 4-dən də hara qədər qalır eləyib 8-ə. Deməli 4-dən 8-ə verilən funksiya dx. B variant. 6-cı. Yenə də ox oxundan yuxarıdadır. Nə olsun, azalan funksiyadır. O maraqlı deyil. Ox oxunun yuxarıda, ox oxunun aşağıda olması maraqlıdır. Deməli 3-dən 5-ə verilən funksiya dx. Sonra Sonra 7-ci, yenə eyni məntiq. Bax. Necə olmalıdı? Bax, 0-dan 1-ə qalalıyıq. 0-dan 1-ə verilən funksiya nədir? x kubudur. dx. Bunu da güvətin 1 vahid artırırdıq, bölürdük güvətə. 0-dan 1-ə. Bu da oldu 1/4. Mən onu başqa üsullardan tapa bilməzdim. Deməli bu 8 eynidir, 9 eynidir, 10 eynidir. Bunlardan danışmağa dəyməz. İndi gələyin 11-ə. 11 bir az ola bilsin ətraflı danışacam. Yəni yaxşıca səbrlə qulaq asın, bunun mənasını anlayın. Sonra da test test misalları həll edəcəm. 11-də nədir? 11-də 2 dənə funksiya ilə hüdudlanmış hissənin sahəsini soruşur. Əslində bir bunun üçün hələ bu sualı yox, bu sual tipini biraz izah edim. Deməli əslində bu mövzuda mənim bir dərsim var. Bizim öz kitabımızın PDF-in inteqralda sahə mövzusu var. Orda daha da rahat, sadə suallardan orta suallardan və daha da maraqlı suallardan bəhs olunur. Yəni müəllimlərdən əgər bu dərsi izləyənlər varsa, o dərslər də sizə veriləcək və ya hələ da qrupumuza qoşulmayanlar varsa, qoşulanda o dərsləri görəcək. Orda daha da, yəni çətinliyi artırmır suallar var. İndi tutaq ki, bax 1, məsələn 1, e, bu bizim fx funksiyamız olsun. Məsələn, tutaq ki, bu da bir jx funksiyamız olsun. jx Deyir ki, bu ikisinin arasında qalan bu bölgə var, e, bu da bu bölgə. Bu bölgənin sahəsini tapın. Deməli, burada sərhədlər olmalıdı yenə. Sərhədlər burada A-dır, burada da B-dir. İndi diqqətli olun. Deməli, bu bu dəfə iki funksiya arasında qalan hissənin sahəsini tapırıq. Diqqətli olun. İki funksiya arasında qalan hissənin sahəsini tapırıq və bu nöqtələr nə idi? Bu A nöqtəsi ilə B nöqtəsi funksiyaların kəsişdiyi nöqtələr sayılırdı. Funksiyaların kəsişdiyi nöqtələr nə deməyi idi? Sistem həll eliyirdi. Yəni sadə funksiyalar kəsişəndə, toxunanda biz onu nə edirdik? Ortak x-lərin, ortak y-lərin tapırdıq. Sistem həll eliyirdik. İndi bax bayaqçı misal tipindən bir şey deyəcəm. Bax buranı da altın qara edirəm. Bax buranı qara edirəm. Sizə isbat kimi verirəm. Bax yuxarı gəlin belə bir şey yazaq. S1 olsun. Bax ortada S1 olsun. S1, yəni sağa S1. Bu aşağıda da bax burasına S2-ni ifadə edirəm. İndi diqqətli olun. Bax məsələn əhəm, əh, S1 + S2 dediyimiz nə idi? Yəni bax burdan buraya qədər tamaman bax bu qura buralar qaralanmış. O da neydi? Yukarıda duran funksiyansıdır. Görürsünüz buna aitti. fx'e aitti. Onda olurdu a'dan b'ye fx x. Yəqin ki anladınız. İndi mənim s1 lazımdı. Gerek bundan s2'ni çıxam ki, s2'ni çıxam ki, s1'i tapam. S2 de bak buralardadır görürsünüz. O s2 kimle hüdudlanıb? O x oxuyla hüdudlanıb və jx ile hüdudlanıb. Bak burada jx var. jx ile hüdudlanıb. Demek bu jx ile hüdudlanıbsa, s2 neye beraberdir? a-dan b-yə jx dx jx aşağıda, bunun altında qalan funksiyadır, fx yuxarıda qalan funksiyadır. İndi bir də təkrarlayıram ki, mənə s1 lazımdır. Bax bura lazımdır. İki funksiya arasında qalan sahəni sağ çıxı lazımdır. Onda o sahəni bunları tərəf-tərəfə çıxaram. Bax baxın bura, bunları tərəf-tərəfə çıxaram, qalar s1. Və bunları da bax bu sağlar da çıxıram. Sərhədlər eyni olduğuna görə a-dan b-yə olur onda yuxarıda qalan funksiyadan aşağıda qalan funksiyanı çıxıb inteqral deyirəm. Və iki funksiya arasında qalan eee bir həndəsi fiqurun sahəsini bax biz belə tapacağıq. Bu a ilə b lər nədir? A ilə b lər onların kəsişdiyi nöqtələrdir. İki funksiya arasında qalan hissə. Bax söhbət burdan gedir. Bax görürsüz söhbət burdan gedir indi. Buranı tapacağıq. Əslində maraqlı bir hissə var burada və yuxarıda qalan hissənin sahəsindən aşağıda qalan hissənin sahəsini çıxırsınız. Unutmayın. Yuxarıda qalan funksiya hansıdsa, ondan aşağıda qalanı çıxırsınız. Əks halda cavabı mənfi alarsınız. Onda da bir səhvlik eləməsizsiz. Çünki sahə mənfi olmaz, ordandan da müsbətini götürərsiz. Və bu qaydadır. İndi başlayaq. Bax bu nöqtə bir A nöqtəsi olsun. Bu nöqtə hansı nöqtədədir? Bu A nöqtəsi Bu iki funksiyanın, iki funksiyanınsa da x y = y və y = 1/x-in kəsişdiyi yerlərdir. Kəsişmə nə deməyidi? Sistem həll etməyi deməyidi. Yəni sağlarını bərabər gətirəcəyəm. Onda buradan x-i 1/y tapıram. Bax bura olur 1/y. Bax indi bayaqki qayda da, bax a da var, b də var. Biri 1/7 bir idi, biri 1 idi. Dirdim onda ortada qalan bu sahəni, ikisinin arasında qalan sahəni necə tapmalıyıq dedim. Sərhədlərə baxın. 1/y-dən 1-ə qədər yuxarıda qalan funksiya hansıdır? y-dir. Aşağıda qalan funksiyasıdır 1/x-dir. Onu çıxacaqdım və inteqralını tapacağdım. Bax işim budur. Hə. İndi bu inteqralı hesablayın. y sərbəstdir, yəni sabit ədəddir. x yoxdur. Deyirdiki, onun yanına x atmalıyıq. 1/x də ln x idi. Burada x həddləri müsbət olduğuna görə modulu da əslində yazmaq ehtiyacım yoxdur. 1/e-dən 1-ə. İndi bunu necə hesablayırdıq? x-in yerinə bir dəfə yuxarıdakı 1-i qoyurduq. Bu bu 1. x-in yerinə bir dəfə də aşağıdakı 1/e-ni qoyurduq. 1/e. Sonra bu nəticəni hesablayırdıq. ln 1 0-dır. Bu 1 elir. ln 1/e də -1-dir. İndi deyəcəm, niyə elə olur? Bu da olur e-2 e y-nin qüvvəti nəyi verirdi? Qüvvəti. Ona görə e 1 böl, yəni e ye üstü -1 yazırdıq, -1 qalırdı. Baxın belə, yəqin ki, anladınız. Deməli, maraqlı olan burada ə, kəsişmə nöqtələrini tapmaqdır. Bir də sərhəddə baxırsınız, sərhədləri təyin edirsiniz. Yuxarıda qalan funksiyadan aşağıda qalan funksiyanı çıxıb inteqrallayırsınız. İsbatında verdim. Deməli, bu nə olacaq? Bu nöktəmiz 2e ilə yenə 2 bölünsün x-i bərabərləşdirəcək. Oradan x-i tapanda 1 bölünsün y-ni verəcək. Deməli yenə eyni məntiqdir. Sahə bərabərdir 1 böl y-dən sonra 1-ə, baxın 1-əcən gəlib. Yuxarıda qalan funksiyaya baxın, 2e. Aşağıda qalan funksiyaya baxın, 2 bölünsün x-dir, dx. Ha hə, indi bunun yanına nə atırdım? x atırdım. Siz y üstü x ilə qarışdırmayın ha. e üstü x də özü qalırdı inteqralda onda sin yazacağıq salım. Bu da nəyidir? 2 dənə ln x idi. 1/y-dən 1-ə. İndi də bunun nəticəsini özünüz taparsınız. Və biraz da siz özünüz düşünün. Hə, va gəldik 13-a. Maraqlı hissədir. Deməli 13-cü sualda bizə nə deyir? Lab şəklə yaxınlaşdıraq. Kəsişdiyi nöqtələrinin biri burdadır, birində 0-dan verib. Va fikir verin, 0-dan verib. Va bu iki funksiyanın arasında qalan hissənin sahəsini istəyir. Onda bu kəsişmə deyəndə mən nə etməli idim? Mən bunların sağlarını bərabər götürüb funksiyalar mövzusunda sistem həll edirdim. İki funksiyanı kəsişmə qaydası idi bu. X-ləri atım bir yerə, birlər olur 2x kvadrat bərabərdir 2 bölünsü 2 kvadrat 1-dir. Kvadratı 1 bir olan 1-nə -1-dir. Baxın şagirdlər, -1 bu nöqtədədir. 1 də bu nöqtədədir. İndi bizə əslində -1 lazım deyil. Çünki mənim qaraladığım hissə buradır. 0-dan 1-ə İndi bax yazıram sahə bərabərdir 0-dan 1-ə. İndi diqqətli olun burada. Bu yuxarıda qalan funksiya, yəni bu içtiqləmiş sənin yuxarısı hansı funksiyadan ibarətdir? x+1-dən. Aşağıda qalan hansı funksiyadır? Parabolad, yəni budur. Deməli bunları çıxıram. Çıxanda işarələrdə diqqətli olun. Və inteqrallayırıq. Bu mövzun budur. f(x) - g(x) və inteqrallayırıq. Onda bunu sadələşdirək 0-dan 1-ə. Bu sadəcə 92 - 2x kvadrat olur. Diqqətli olun. İntegralları hesablayanda diqqətli olun və bloku hazırlayınlar. Demək olar ki 90 faizdən yuxarı həmişə bir dənə belə sahə misalı düşür. Bu mövzunu yaxşı öyrənin. İntegral də, törəmə də bunlardan suallar çox olur. İndeksin yenə bir dəfə 1 yazırıq, 2 - 2/3, x-in yenə bir dəfə 0 yazırıq. 0 yazmaq burada ehtiyac yoxdur, amma yazıram görün. Hə, bu da nə qədə edəcək ki? İçdən 3/2 çıxanda tam gətirəcək də. Deməli eləyəcək 3/4 odə eləyəcək. Nə qədər? 1 tam 4də 1 tam 3də 1. Bax bu haldır. 14-də özünüz yazarsınız. Nə yazım? Yazım. Yaxşı. 14-də siz üçün yazım öyrəşin. Başqa kanallardan qaçıb izahlar köçürtməyin. Onda x kvadrat olur. 4 kvadratı 4 olan biri 2 olur, biri -2 olur. Bax, -2 nöqtəsi buradadır. Bu məna lazım deyil. 2 nöqtəsidir bu. Deməli indi sahə bərabərdir 0-dan 2-yə qədər inteqralamışam. Yuxarıda olan funksiya kimdir? 1/2x + 1 idi. Aşağıda o da odur. Çıxanda işarələrə diqqət edərsiz. İntegral deyirəm bunu. Onda bu bizə nəyi verəcək? 0-dan 2-yə. Baxın, bunlar getdi. Bu da oldu 4 - x kvadrat x. Ha hə, indi bunu nəyinırdı? Yanına x yazırdıq. Güvətə artırıb güvətə bölürdük. 0-dan 2-yə. 0 olanda rahatdır da 0 ikimizi rahatlandırır. 2-ni qoyun. 8-8/3. Bunu da cavabını tapın. 15. Ha hə, bax indi burada bir az yerlərdə çaşarsınız. Burada 2 dənə sahə var. Bax belə bax burada misal mövzunu yaxşı anlamaq olur. Bax birinci yuxarıda qalan jx-dir aşağıda qalan kimdir? fx-dir. Deməli mütləq jx-dən fx-i birinci çıxmalıyəm. İntegralı yazıb sərhədlərə baxmalıyam a-dan b-yə. Bu birinci integral hissəm budur, sadə elə oldu. İkinci nədir? İkinciyə baxın. Yuxarıda qalan indi fx-dir, aşağıda qalan jx-dir. Deməli bu da fəizə diqqət. Yuxarıda qalan fx-dir, aşağıda qalan jx-dir onları çıxıram və b-dən c-yə qədər yenə inteqrallayıram. Deməli burada çox fərq var. Hə. Bax yuxarıda qalan kimdə aşağıda qalan kimdə çox fərqi var. Diqqətli olun. Çünki əks halda siz orada məsələn ola bilər bura mənfi alınardı. Sahələr müsbətdir və hətta ki bu böyük, bu biraz mənfi alınardı. Çıxardın yenə müsbət tapardın, çaşardın. Yox. Hər sahə müsbət olmalıdır. Biz onları topluyuruq. Baxın 16-cı sual. Bax indi bizə qrafik vermir qrafik veriləndə bəzi sualları tez əllə bilmək olar, amma bəzi funksiyaları var. Onun üçün mütləq siz qrafik çəkməlisiz. Bütün təkllər, yəni x kubundan başlayaraq, əmsal müsbət olanda bu şəkildə gedir qrafiki. Bunlar həm x kubunun, x üstü 5-in, x dördün qrafikidir. Diri y bərabərdir 0, o y bərabərdir 0 ilə bax buradadır. Yəni o oxoxun demək istəyir. Bir də x bərabərdir 1. Bax buranın sahasını istəyir. Onsuz da siz bunların sahalarını eyni götürəndə x-in də birini sıfırda bırsız. Ba Bı, buranı istəyir. Yəni bu işimiz rahatdır bu dəfə. Yəni, deməli onda sahə bərabərdir 0-dan 1-ə verilən funksiya dx. So bunu da artırırdıq, bölürdük qüvvətə 0-dan 1-ə x-in yerinə bir də bir qoyurduq oldu bu. 17-ni yazmaq istəmirəm, özünüz yazarsınız. Mütləq düşünün. 18. 18-də 1-ci kəsişmə nöqtələrini tapmalıyıq da, 2 dənə y var. Kəsişmə nöqtələrini tapmalıyıq. İndi mən hər dəqiqafikini də yazacaq salacam. Onda x oldu 9. Və 2 dənə x-imiz var. Biri 9-dur, biri də 1-dir. Deməli gəlin yəni, bunun qrafikində sizə təsvir edim. 2 kök x. Kök x-in qrafiki təqribən necə gedirdi? Belə gedirdi. Təqribən. Bu idi. y = 6 nədir? y = 6 tutaqcub belə gedir də məsələn. Bunu əslində biraz belə çəkəydik də biz. y = 6 nədir? y = 6 də tutaqcubdur. Məsələn deyirəm budur. İndi bax bizdən nə istəyir? Bizə deyir ki y = 6. Bizə deyir ki x = 1, x = 1 buradır. Bir də x = 9. Bax o kəsişdi yer buradır. Bax kəsişmə nöqtəsi var da, o buradır, 1 də buradır. Bax bizə deyir ki əslində bax buranın sağını tap abran istəyir. Alo. Deməli necə hesablayacağam? Yuxarıda qalan, yəni 1-dən 9-a yazacağam. Yuxarıda qalan hansıdır? 6-dır. Baba 6-dır, görürsüz. Aşağıda qalan hansıdır? 2√x-dir. Əslində bu ikisini çıxıb inteqrallamaq olar. Səhv çıxsanız cavabı mənfi alacaqsınız. Onda müsbətini götürərsiz. Amma mən qrafiklərdə yazacaq salmaq istəyirəm. Burada 6x, √x-də necə yazırdıq? Qüvvəti 1 vahid artırırdıq, bölürdük qüvvətə, yəni 3/2 olurdu. Orda da 2 var, olur 3də 4x üstü 3/2. Diqqətli olarsınız hesablamalar aparanda. Hə, indi bu bizə nəyi verəcək?sin yenə 9 qoyanda 6 vur 9 - 3də 4 vur 9 üstü 3/2. Bu birinci ifadə, ikincisi nə idi? 1 qoy 6 - 3də 4. 1-in ixtiyari qüvvəti 1-dir. İndi bu 54 eləyir. Bu 9 üstü 3 yazanda eləyir 27, 3 üstü 3 eləyir, o 2-lər gedir. Bu belə Bu da elə qalsın. Yəni sadələşdirirsə cavabı taparsınız. Dəqiq budur, bunlar da ixtiyar gedir. 18-ci suala da cavab verdik. Görək başqana var. Hə, 19-u eynidir, məntiqdir. Bunu da özünüz düşünərsiz. 20. 20-də yazıb ki, özü sənə göstərir. Sadə bir şeydir. Yazıb ki, sahə bərabərdir 1-dən 3-ə verilən funksiyada başqa funksiya yoxdur, dx. Burda da nə idi? Qüvvət artır, böl qüvvətə 1-dən 3-ə. Olur üçün q/3 - 1/3. 21 eyni məntiqdə. Hə, bax gəldi indi 22-yə. 22 əslində çaşdırıcı sualdır və bir neçə il qəbullara düşmüş sual növüdür. Siz sahə ilə inteqrallı qarışdırmayın. Mən bayaq dedim ki, integral ox oxundan yuxarıda yerləşən funksiya üçün İnteqralla sahə eynidir. Am ox oxundan aşağıda yerləşən hissələrdə inteqral sahənin əksidir. Yəni məsələn, sən bu inteqralı hesablasan burasını, inteqral ons mənfi alacaqsan. Sahə mənfi olan məsəhə onun nəyi də əksidir. Bax indi yazıb ki, 0-dan 10-a qədər verilən funksiya 63-dür. Siz bura qədər inteqralı öyrənmisiniz. Tutaq ki, bu bir A nöqtəsidir bu. Bu bir B nöqtəsidir, bu bir C nöqtəsidir. İndi diqqətli olun. Biz inteqralları sərhəd boyunca parçalaya bilərdik. Bax 0-dan 10-a qədər verilən funksiyanı parçalayabilirdi. Necə parçalayırdı? İndi biraz da bunu tez üsulunda deyəcəm, elmi üsulunda, yəni biraz araşdırmaq üsulunda sizə deyirəm. 0-dan a-ya qədər gəlirdi, görürsüz? 0-dan a-ya verilən funksiya dx. Sonra a-dan b-yə gedir. Verilən funksiya dx. Sonra b-dən c-yə gedir. Buranı səliqəli yazaq. Verilən funksiya dx. Sonra da hara gəlib çıxırıq? C-dən 10-a. C-dən ona verilən funksiya dx. Bax belə araşdırırıq. İndi diqqətli olun. Bax bu sahədir. Müsbətdir. Amma bu inteqral ox oxunun aşağıda yerləşdiyinə görə mənfidir. Onda mən ora mənfi əs bir yazacağam. Bu yuxarıdadır. O da inteqralın elə öz nəticəsidir. Bu olacaq S2. Aşağıdakı S3 yenə aşağıdadır. İntegral sahənin əksidir. Yuxarıdakı da müsbətdir. Yəni Bax, biz 0-dan 10-a qədər verilən funksiya dx-i nə tapdım? Yuxarıda yerləşən sahələri topladım, aşağıda yerləşən sahələri toplayıb çıxdım. Bunu aldım. Və mənim inteqralımın cavabını 63 verib. Hə. Bax gördüz, aşağılar mənfi oldu. İndi bax S1 + S3-ü 31 verib. Deməli S2 + 30 S4 - 31 = 63. 31 də artıq sübelinə qədə eləyəcək 94. Bax bunu bir də şərh faydə edim sizə. Deməli, sərhədləri parçalamaq yolu ilə görürsüz ki, burdakıları bütün inteqrallarla hesablasam, yəni o sərhədlər boyunca da o məna da dinəmə fx. Bu yuxarıda 0-dan 10-a qədər olan hissəni alıram. Amma sahə inteqralının əksi olduğuna görə, bu inteqral yuxarıda olan sahələri toplamaq deməkdir, aşağıda olan sahələri çıxmaq deməkdir. Büsün, bu da bərabərdir 63. Orada yerinə qoyub taparsınız. Yəni belə. 23. 23-də bax bunun şifa üsulu nədir? Dedim kəsişmə nöqtələrini tapın. kvadrat düzürəcəyəm. İndi mən bunu nə edəcəm? Kub kvadratı yüksəldəcəm. X-ə böləndə 0, bir də kub olur, bir də 1, x³ 1 olur, 1. Deməli indi bax şəkil çəkmədən belə yaza bilərəm. Balacadan böyə bir funksiyadan digərini çıxaram. Və bunun nəticəsini hesablayaram. Gəlin hesablayaq x³ / 3 bu da nə idi 3/2 x üstü 3/2 də 3. Baxın indi 0-dan 1-ə. Görün çəki çəkmədən yazmağın, çəkməklə yazmağın nə qədər fərqi var? Bu da olur mənfi istə. Axı sahə mənfi ola bilməz. Deməli səhv çıxmışıq. Ona görə cavab 1/3 idi. Yəni səhv çıxanda da mənfi alanda qapalı testlərdə bilin ki, sahə onun əksidir. Amma ən gözəli bunun qrafikin təsvir etməyidir. Çünki bəzən orada iki yerdə sahələr alınır. Bağım, təkrar eləyək. Qrafikləri təkrar görüm burada elə. Bax bura x, bura y. Deməli kök x. Biz bilirdik kök x budur. Bax y = x kvadratı hansı idi? y = x kvadratda parabolatdır budur. Bax belə bir şey. İndi bax bizdən istədiyi bax buradadır. Bax bura kəsişmə nöqtəsi idi. 1 1 bir idi. Burada nə idi? 0 idi. Bu kök x idi, bu da x kvadrat idi. Deməli yox, mənim səhvim harda idi? Bu yuxarıda qalan hissə kök x idi. Deməli bu sahə bərabər olacaq idi 0-dan 1-ə. Bir də deyirəm, yuxarıda qalan isə kök x idi. Aşağıda qalan az hissəsi idi x kvadrat idi. Bu belə olmalı idi. Mən amma necə çıxmışdım bura baxın, sıfır çıxmışdım. Deməli sıfır çıxanda cavab mənfi olmur. İndi bunu hesablayıb 1/3 olacaq. 24-ü də mən sizə qrafiklə çəkim. Bu dərslərdə tələsməmək lazımdır. Diqqətli olmaq lazımdır bu dərslərdə. Çünki bəzən sadə sual düşə bilər, bəzən çətin sual düşə bilər. kök x, kök x dedik budur. x kubu da dedik ki, bax belə gəlir təqribən. Bax buranı istir məndən. Yenə kök x yuxarıda qaldı, x kuba aşağıda qaldı. Buların kəsişməsi yenə 0-dan 1 eləyəcək. Bərabər edirsiniz, kuba buda yüksəldirsiniz. Deməli, yəni sahə bərabərdir 0-dan bura 0-dır, 1. Yuxarıda qalan kök x-dir, aşağıda qalan x kubudur. dx. Şunu, bu nə etsən hesablayırsız. 25. Bax, indi siz 25-də bunları bərabər götürsüz, qrafiki çəkməsin, sərfiz ard olacaq. 1/x-inə x kubu var. Burada x üstü 4 1 olur, burada içindənə kök alınır, mənfi müsbət 1. Axı bir dənə də x kubu. Əslində bulduzlu sualdır. Ağrı bir dənə də x kubu bərabərdir 8 var. İşlər qarışır. Şəkil çəkmədən sən bunu danışa bilməzsən. Şəkil çəkməmək o vaxt deməkdir ki, kəskəndə 2 dənə nöqtə alınsın. Kəskəndəki 2-dən çox nöqtə alınsa, sən onu şəkil çəkmədən yazmağın demək olar ki, qeyri-mümkündür. Bir auditoriya üçün deyirəm. Təbii ki, müəllimlər üçün demirəm. Bu dərsə yəqin ki, müəllimlər də izləyəcək. İndi diqqətli olun. 1/x. 1/x təqribən belə bir şey idi. Tərs funksiyaydı bu 1/x idi. Və dedik, birinci və üçüncü qrüllərdən keçək. x kubu x kubu da təqribən belə bir şey idi. Bu x kubu idi. y = 8. y = 8 də baba yuxarıdan keçən belə bir şey idi. Bax budur. Ha, hə. görürsüz burada burdakı sağdan məndən danışır. Bax buranı istəyir. Nə edəcəm? Birinci kəsişmə nöqtələrini tapın. Bax a nöqtəsi var. B nöqtəsi var, C nöqtəsi var. A nöqtəsində birinci. Və üçünün bu aşağıda da 2 üç dənə kəsişən yeri olmadı, yuxarıda oldu. Birinci. Birinci y = 8-dir, çünki bu y = 8-dir və 1/x-dir, bu görürsüz. Deməli 1/x-i mən 8-ə bərabərləyəcəm və buradan tənlik olaraq bunu tapacam 1/8. İkinci. İkincidə buradan -1/8 tapdıq. Şagirdlər, bu çətin sualdır, diqqətli olun. İkincidə x kubu ilə 1/x kəsişməsidir. 1/x bərabərdir x kubu. Sağda kəsişdiyinə görə x bərabərdir 1 olur. -1 bura düşmür. Bura 1-dir. Üçüncüdə C variantında, C-də yəni C-də isə bunlar 8 ilə x kubu kəsişir. Burdan da nə alınır, görürsüz? x bərabərdir 2 alınır. Və bu da buradadır. Ha, hə, indi bunları necə hesablayım? Mən bu aşağıını silirəm. Siz təbii ki, saxlatdırıb oları bir də qəşə qayedəyərsiz. Necə tapıram? Bunları mən bölürəm 2 hissəyə. Bax bu burdakı nöqtəyə görə 2 hissəyə bölürəm, çünki burada uşaqlar ayrılır. Baxın, diqqətli olun. Bir bura var. Bax bura S1 deyək. Bax S1-i necə tapıram? S1 1/8-də 1/8-dən 1-ə qədər gəlib. Yuxarıda qalana baxın. Bax bura qədər olan hissəyə baxın. Orda nədir? 8-dir. Aşağıda qalana baxın. Aşağıda qalan nədir? 1/x-dir. Bun, bu d bu bu x. Bu s1-i burdan tapıram. Taparsınız bu 8x-i verir, bu d x-i verir. Əziyyət çəkin, siz bunları tapın. 2-ci. Və gəlin indi buna. Bu da bura. Burda nə var? Burada s2 deyək. Bu S2 isə sərhədlərə baxım 1-dən 2-yə. 1-dən 2-yə. Yuxarıda qalan hansı funksiyadır? 8. Aşağıda qalan hansı funksiyadır? x kubu. Bəs bu, bu da budur. Bu iki nəticəni tapırsınız, bir yerdə ortaq S1 + S2 olur. Bu ulduzluq sualdır. Buna məsləhətim bir neçə dəfə sırf bu hissəsinə baxmağızdı. Bu inteqralları da tapmaq daha sizin işinizdir. Çünki məndə bu inteqralın hər bir seçimini tapsam dərsimiz 3 saata yaxın olar. Hə, gəldik 26-ya. 26, 26 də çox çaşdırıcı sualdır. Nədə çaşacaqsınız? Bax, birinci mən bunu e tərs funksiya anlayışı ilə izah edəcəm. Çünki bu dəfə ox oxu ilə hissələr rənglənməyib. O y oxu ilə rənglənib. Baxın, 1-dən 8-ə o y ilə rənglənib. Elə bir qrafik çevrilib. Və hansı funksiyası var burada? y = 8x var. O tərs funksiya üçün yoxdur. Tərs funksiyada biz elə bilik ki, absis ilə ordinatın yerini dəyişmişik. Anlayın. Tərs funksiyanı necə tapırdıq? Bu x olurdu, bu y olurdu. Və buradan y³ = x/8 olurdu və buradan y = olurdu 1/2 x^(1/3). Bax, indi bu tərs funksiyada, tərsdə tərs, tərs funksiyanı yazacaqsalım. 1/2^x^1 idi. Bax bu. Onda mən bunu y-yə görə belə tapa bilərəm. Y-lər 1-dən 8-ə qədər alınıb. Verilən funksiyada 1/2 x^1 idi və verilən dx. Bu dx sizi çaşdırmasın. İntegrallarda həmçinin dx yazırıq. dy də yaza bilərdik. Buruna da 2-ni götürə bilərdik. Sonra bunu hesablayacaqsınız. Tərsinə çevirdim. Mən planşetdə sizə çevirə bilmirəm. Tərsinə çevirdim. So bunda da nə necə olacaq? 2d1 qüvvəti 1 vahid artıracam və qüvvətə böləcəm. Qüvvətə bölmək tərsinə vurmaq deməkdir. Və bu da olacaq 8/3 x üslü 3 3/4. 1d8-ə. İndi bir dəfə 8 qoyuram. 8d2 üslü 3 yazanda 2 üslü 4 qalır. Bir dəfə də 1 qoyuram. Bu da nə qədər eləyir? 15 45 eləyir, də. Burda 15 45/8. Bu da bizə nəyi verir? 5 tam 8də 5 verir. Yəqin ki, anladınız. Bu məsələn bir dənə özümlənsi üçün sual yazım. Məsələn, f(x) bərabərdir e, x kvadrat var. Götürür bunu belə qəralıyır. X kvadrat da bilirsiniz də belə gedir. Bu aşağıdan çəkilməli idi. Hə. İndi bunu belə qəralıyır. Məsələn, götürür burda. Bu mənim kitabımda belə suallar n qədərdir. Çoxluca belə suallar var. Bax belə qaralayır. Deyir buranı tap. Deməli burada nə götürür? Tərsini götürür də. X-ləri qaralayıb, y-ləri qaralayıb. Onda mən nə edəcəm? Bunun tərsini tapacağam. Əvzədə müsbət tərəfdə tapacağam. Müsbət yarımoxda tapacağam. Yəni bu x olacaq, bu y kvadrat olacaq və müsbət yarımoxda kök x eliyirdi. Kök x. Yəni bu tərəfdə qaralasa idi mənfi kök x-inə götürərdim. Hə onda sahə bərabərdir. 1-dən 3-ə verilən dx olur. Şu, bunu hesab edirsiniz. Və yaxud bir dənə də mən yazım. Dərs uzanlar uzanar. Öyrənin bunları. Bilmək olmaz. Bir də gördünüz. Yenə də türk tipli, göz tipli suallar düşdü. Bax, y üstü x və yaxud da ln x. ln x necə gedirdi? ln x e, belə gedirdi də. ln x belə gedirdi. İndi bu Bura nı qara alasın? Buranı qara alasın. Bura ln3 yazsın. Bir də gəlsin baba belə qara alasın. Burada məsələn ln15 yazsın və ba, baba belə. Desimontda bu dlx-in qrafikidir. Əgəsizin tədammarağlı sualları izah edirəm. Yenə kimləri qaraladı? y=dlx. y-lərdən qaraladı. Onda mən yenə tərsin funksiyasını tapmalıyam. Bu y = ln x-də tərsinizi tapırdıq. Bu x olurdu, bu y olurdu. Və bilirsiniz ki, bu y = e^x olur. ln nədir? e əsas deməyidir, də. Hə, deməli onda mən bunu tərsinə götürəndə sahəm bərabər olacaq ln 3-dən ln 15-ə verilən funksiya nədir? e^x-dı də. Ha belə. İndi bu mənə nəyi verirdi? e^x-i verirdi. ln 3-dən ln 15-ə. İndi bir dəfə x-in yerinə ln 15 qoyuram, bir dəfə x-in yerinə ln 3 qoyuram. Bunda cavab 12 elədir, səbəb, yəni 15 - 10 3 12 eləyir. Bax görsən, bu belə bir sual 12 imiş, maraqlıdır. Ca, niyə elə olurdu? e üstü ln a nəyi verirdi? Loqaritmada a-nı verirdi. Ona görə. Və bu ikindən izas üçün bonus olsun. Hə, indi bunun başqa bir, bax sırf bu sualın başqa üsulla da yaza bilərdim. Nəcə yaza bilərdim. Bəzən e, sahələri mən bildiyimiz fiqurlara gətirəcəm. Necə gətirəcəm? Bax götürürəm, bunu burdan çəkirəm. Və burdan çəkirəm. Və burada bir düzbucaqlı alınır. Yəni ki, bildiniz, gördünüz. Yəni bunu resp edirəm. O düzbucaqlı da nə var? Y-lərə baxanda düzbucaqlının burada uzunluğu 8 - 1 7-dir. Bəs e n-i nədir? Hə, indi bunların kəsişməsini tapmalı idi axı. Kimlə kim kəsişir? 8x³ ilə bir kəsişir. Onda x = 1/2 olur. Bax bura olur 1/2. Deməli baba bura olur 1/2. Onda S1-i tapanda S1 mənçi düzbucaqlıdır. Söbə deyilir 3.5. Bax bu hissəm eləyir 3.5. İndi digər sağ tərəfə baxanda bax bura mən tapdım. Bax bu tərəfə baxanda bunu da qırmızı deyirəm baba bura baxanda. Buramda bayaqdan öyrəndiyimizdir. Tayge, baba buranda x-in tapsam, bayaqdan ox oxu ilə hüdudlanmış hissənin sahəsi idi. İndə 8x kubu ilə da 8-in kəsişməsidir. Burda da x = 1 olur. 8-lər gedir. Onda S kimə bərabər olur? 1/2-dən 1-ə verilən funksiyanın yuxarıda olan hissəsinin sahəsidir. 8-dir. Aşağıda olan hissəsinin sahəsidir 8x kubudur. Və bunu inteqrallayırıq. İndi əziyyət çəkəy tapaq. Və görürsüz həmişə Yuxarıda olandan aşağıda olanı çıxmalıyıq. İndeksin yenə bir dəfə 1 qoyuram, olur 8 - bu 8-nə 4 gedir 2. Elə bir dəfənin bura 2 yazıb da mən. 2. Bir dəfə də 2 də bir qoyuram. 8 * 2d1 - 2, 2 * 16d1. İndi əziyyət çəkək, bura 6 eləyir, bura 4 eləyir, bura da 8d1 eləyir. Bunu da hesablayanda 2 tam 8d1 eləyir ayaqçı nə qədə idi? 3.5. İndi bu ikisini toplayanda elə baxıb bu cavabı gəlib çıxacaq. Bu da pis yol deyil. Bu da əlaldır, bu da məntiqlidir. Amma birincisi üçün də gördüz ki, fiqurlara parçalamağa ehtiyac olmadı. Tərs funksiya ilə tapmaq daha da rahat oldu. 27. 27-ci sualda yenə mən bunu şifai kök x-i 1/3x-ə bərabər edərəm, kvadratı yüksəldərəm, kəsişmə nöqtələrini tapıram. Vətəni əldəyəndə x-in 1-in 0, 1-in 9 tapıram. 2 dənə nöqtə tapanda səhv eləmək ehtimalınız o qədər də yoxdur. 2 dən artıq nöqtə tapanda mütləq qrafik çəkməlisiniz. Onda bunun birindən digərindən dedim çıxırıq. Bəs bu cavab olacaq bu. Əgər mənfi tapsaz, müsbətini götürərsiz. Da bunu hesablamaq sizin işinizdə də bir azdan ancaq inteqralı olan hissəni yazacam. İndi bunun qrafiki nə idi bəs? Gəlin qrafiklə də sizə öyrəldim, yazıb asalım. Qrafiklə kök x kök x məbudu. 1/3x, 1/3x də koordinat başlanğıcından keçən belə bir funksiyadır. Üzrə sayın. Özü düzəltdim. Bax belə bir funksiyadır. Bax buranı istir məndən. Deməli bu kəsişmə nöqtə idi. Sağların bərabər götürdüyü həll elədik, 9 oldu. Burada 0 oldu. Deməli yuxarıda qalan kök x-dir. Bax elə əslində bayaq düzgün yazdım. Kök x-dir. Aşağıda qalan da nədir? 1/3x-dir. Son. D x. Bitti. Deməli bu 28-də eynidir. Siz mütləq yazın, sual atmayın. 29-a baxaq. 29-da nə deyilir? 29-da deyilir ki, bu funksiyanın qrafikini və koordinatoqlayı hədırlamış fiqurunu sazətam. Birinci bu paraboladır. Siz bunun təpə nöqtələrini tapmaqla da çəkə bilərsiniz. Mövzumuz parabola deyil. Ona görə ətraflı danışmağa ehtiyac yoxdur. x+3-ün kvadratı kvadrat x kvadrat bu idi 3 vahid sola sürüşdürməliyəm. Təqribən baxıb belə bir şey idi də bunu özü çəkməsin, mən çəkib, yəni. Hə, belə bir şeydir. Bax bu -3 bura idi. Bax deyir ki, e, funksiyanın qrafığını koordinat oxları ilə hüdudlanmış. Bu ox oxu ilə burda hüdudlanır, o y oxu ilə də burada hüdudlanır. Bax bura qədər olan hissənin sahəsini istəyir. Yəni bu da bayaqcı yerə gəlib çıxır da. Nəyə gəlib çıxır? Bu funksiyanın ox oxu ilə hüdudlanmış hissəsinin sahəsini tapın. Deməli sahə bərabərdir -3-dən. Bu nöqtə nədir? Y ilə hüdudlanması üçün, onunsu da x-ə görə 0 verəsən də y-i kəsməsi üçün Verilən funksiyanın dx. Sus. Başqa necə tapardım? Qrafik çəkməmişsən. Qrafik çəkməyə öyrəş. Qrafik səncə lazımdır. Elə bu da para bu parabolanın qrafiki necə qurulur, öyrən. Təkrar elə. Amma belə də çəkə bilərdin. X-ə bir dəfə 0 verərdin. Yəni bilərdin ki, bir nöqtə də 0-dır. Bir dəfə də y-ə 0 verib x-i tapardın. Onda tənliyə eləndə mənfi 3 olacaq. Verilən funksiya dx. Yəni -3-dən 0-a verilən funksiya dx. Yə 30 də eyni şeydi. 31. Hə, indi baxaq. Görək 31 nə deyir. Yazıb y = x kvadratı, y = 0. Onda bunların ikisinin kəsişməsi 0-dır da, yəni 0-dan başlayır. Yenə mən qrafiki göstərmək istəyirəmsə. Bu dərs e, miglər üçün də e, çox faydalıdır, sertifikat hazırlayanlar üçün də çox faydalıdır. Yəni elə bir dəfəlik fürsətdən istifadə edib ümummən izah edirəm. Öyrənin. Bu idi. Sonra x², x kvadrat x = a y = 0. x = a yəqin ki müsbətdir. Deməli x = a-da tutaq ki burdadır, da. Və mənim kitabımda bunlar üçün çox-çox gözəl üsullar var. Dərslərimizə qoşulan müəllimlər yəqin ki görürlər onları. Burada 0-dır. Bunu istəyir. Deməli inteqral bərabər olacaq 0-dan a-ya verilən funksiya dx. Verilən funksiyada da bir də x kvadratdır. dx və deyir bu sahə indi 9-dur. Bu sahəni mənə 9 ver. Hə, onda bunu necə taparam? x³ / 3 0-dan aya. Burada da a-nı qoyarmaq elə bir dənə kafidir. 3-ü qoyanda nəyi verir? 0-ı, 9. Bunu da tənlikləndirəndə 3 alırıq. Atsında mənim kitabımda bax bunçun hansı qaydaları var? Bax bura da çəkirik. Abturentdə istifadə olunmur deyə mən bunları vermirəm. Bax bu oyuq soxu ilə qalan hissə S olanda bura 2S olur. bu bu düz bucağının 3 ses olur. Geçen bir maralı faktı. Bura adı yerine koyan da oradan alınır. Y nədir? A kvadratıdır. Bu düz bucağılıdır. Bak burası A. Burası A kvadrat. Düz bucağın da sağısı enin uzunluğuna vurur. Bu da nədir? 3 sesdir. Yəni 9'un 3 katıdır. 27'dir. Onda daha da nə olur? 3 olur. Neyse siz bundan abdüriyyatlar başsı katmayın. Yəni belə də bir üsul var. 32'ni özü yazarsınız. 33. 33-də nə deyilir? 33-də 1-ci inteqralı tapaq. Deməli, t-yə görə inteqral tapanda gücəti 1 vahid artırmalıyam, bölməliyəm 2-yə və sərhədlərim var: x kvadrat, x kvadrat + 1. Yəni t-nin yerinə bir dəfə yuxarını qoymalıyam, bir dəfə də aşağıını qoymalıyam. Diqqətli olun, abı t-nin yerinə x kvadrat qoyuram, onda kvadrat var, böl 3 olur. Müxtəsərən açanda olur 2x kvadrat + 1 / 2. İxtisarlar fikir verin. Bu da elə xəq qədər + 1/2. Yəni mənim y-im bərabər olur x² + 1/2. İndi 2 dənə y-im oldu. Biri budur, birində özü verilib bir 1.5. İndi sən bunu sağların bərabər götür kəsişməni tap. 1.5 1.2-də. Onda x² 1 olur. -1 olur. İndi sahə bərabərdir. Balaca x-dən böyüksə bunun birindən digərini çıx. Olsuz da səf çıxsın qrafiki çəkmədən. Səf çıxsın, cavabı mənfi alsın. Cavabı da mənfi olan da qapalı testdə onun müsbətini götür. Əslində bu üsul yəni elmi üsul deyə sadəcə öyrəyürəm. Budur. Bəs qrafik, qrafikləri çəkməyən əziz üçün x kvadrat + 1 təpə nöqtənə y-ni yəni 1/2 vahid yuxarı qaldırıb da. Mənim fikrimcə bu dərs çox gözəl oldu sizlər üçün. Və bu y kvadrat + 2 də birdir. Bir də 1.5-də budur. Və buranı istəyir də. Və bura -1 idi, bura da +1 idi. Və mən də yazmışam bax yuxarıdan 1.5-dən, bu 1.5-dir. Aşağıda olanı çıxmışam və inteqralamışam. Bu oldu 33-cü sual. Gələk nəyə? Görək nələr var. Hə, bunlar biraz tez-tez gedəcək. Bax 34-də nədə səhv edirsiniz? 34-dəki səhvlər nə olar? Bax dediyim kimi y-ləri bərabər götürün. On dörddən nə alırsız? 2. Yox, burada səhviz olmayacaq. Bunla bir 2 dənə x, -x tapdınız var. Bir dənə x, o da 2 dənə x. Saha bərabərdir balacadan böyə. Bunları da birindən digərini çıxırdıq. Əgər səhv çıxsa cavabı mənfi alacaqsınız, müsbət götürərsiz. Da bunları hesablamıram da görürsüz üçün. Hesablayarsınız özünüz. İndi gəlin bunu qrafiklə görəndə mən sizə göstərəm. x kubunu qrafikin çəkirik. x kubudur. İri bərabərdir 8 də budur. Bağda kəs kimi nöqtəsi bura idi. 2. Bax bizdən buranı istəyir. Buranı istəyir. Şu yuxarıda olan nədir? 8. Aşağıda olan nədir? Deməli əslində burda mən səhv çıxmışam. 8-dən x qovun çıxmalı imişəm. Hesablayaq. 35 də en idi. Gəlin 36-ya baxaq. 36 da bax sağların bərabər götürdüz. Bir praktiki sul atdız bir yerə tənlihəl elədəniz, x-ləri 2 dənə tapdınız. X-i 2 dənə tapdınız, qorxmayın. Yəni mənfidə səhv eləyə bilərsiniz, onun müsbətini götürürsüz. Onda sahə bərabərdir mənfidən, yəni balaca köçtəm, böyük kökə onların da birindən digərinin çıxın. Yəni b çıx, - x kvadratdan çıxın bunu. Və bu da nə qədə eləyir? -2-dən 1-ə olacaq 2 - x - x kvadrat. Eləməliyəcək, elə eləyəcək. So bunu da hesablayım. Bunu da necə hesablayırdıq? Yazıbca salım. Qüvvətləri 1 vahid artırıb bölürdüz qüvvətə, qüvvətləri 1 vahid artırıb bölürdüz qüvvətə -2-dən 1-ə. Nəticəni hesablayarsınız. Bəs yaxşı qraq çəkmə ehtiyacı var bu sualda? Mənfi ausz müsbət götürəciz. O qədər də çox vacib deyil, amma açıq sual düşsə, ətraflı suallar düşəndə təbii ki, ehtiyacı var. Yəni sizdən kimsə hələ sorursa, o hələ deyil. Yəni bilin ki, necə olmalıdır. 5 + x kvadrat belə idi. Parabolam qolları aşağı idi. Bax yazacaq salıram x+3 nə idi? x+3 deməli x-ə 0 verəndə y geri 3 də kəsir, y-ə 0 verəndə də x-ar da kəsir. -3 də kəsir. -3 də təqribən burdadır. Və bu da belə bir şeydir. Hə, indi bax bizdən baba buranı istəyir də. Deməli, əslində mən düz yazdım, düz yazdım. Deməli, yuxarıda olan bu dəfə 5-x kvadratdır, aşağıda olan düz xəttdir. Onları çıxdım. Və bu nöqtələr nə idi? Bu nöqtələr kəsişdiyi nöqtələridir. Yəni -2-dən 1-ə Deməli şagirdlər 36, 37, 38, 39-u da mənim izah eləməyimə ehtiyac yoxdur. Məsələn 39-da necə izah göz deyirsiz ki, sağların bərabər götürün. Tənliyi həll eləyin. X kvadrat oldu 4. Bir dənə də burada sual atmayın. Çox vaxt elə qəbulu burdan sual düşür sahədən. İndi demirəm ki, bu ilə yerə düşəcək ümumi olaraq. Böyükdən bilinəndə digərin çıxın integralini. Və bunu sadələşdirəndən sonra inteqralı tapınmışam. Hesablamanı da düzgün aparım. İndi 40-da səhvim arda ola bilər. Bax, x-in müsbət tərəfə sonsuz. Sağlarını bərabər götürdüm. X-in müsbət kökün altında olduğuna görə ən azı mənfi deyil. Onda böldüm 2-yə, kvadratı yüksəltdim x-in 1-i 0-da, x^5 1 oldu. Əla. 2 də x alanda səhviz olmayacaq. Səhviz maksimum nə də ola bilər? Mənfidə. İndi birindən də digərini çıxın. 2 kök x-dən də x kubunu çıxın. Başqa bunu inteqral tapın. Bax bunun qrafikin çəkinməsini mən sizə bir dənə göstərim. Dərsimiz biraz uzun olacaq, amma dərs yararlı yəni, maraqlı dərstir, başqa çarayım yoxdur. Deməli bu 2x kubu idi. 2 kök x də belə bir şey idi. Sonra bizə buranı istəyir. Bunu da tapmışıq, neçə tapmışıq? 1 tapmışıq da 01. Çö yuxarıda olan nədir? kök x. kök x. Bax mən də eləmi eləmişəm, elə eləmişəm. Aşağıda olan da kubdur. 10 çıxdım. 41. 41. 41-dən isə gəlin 42-ni yaxşı 41-i izah edim. Əslində yenə də bunu sağların bərabər götürməklə bu tipləri həll etmək olur. 2 dənə x-i aldıq. Söz çəkişmədir, rahatdır. Deməli sahə bərabərdir balaca x-dən böyüksə bunun birindən digərinin çıx, sıfırı çıxmağa da ehtiyac yoxdur. Hesabla. Amma qrafiklə baxaq. Qrafikdə n x kvadrat + 9 a mənfi olduğuna görə parabola qolları aşağıdır. Belədir. Və -3, +3 buradır. Bax biz də buranı istəyirdim. Həpsən. Əslində yuxarıda olduğuna görə elə düzgün götürmüşük. 43 də eynidir, 44 də eynidir. Eyni məntiqdir. 44-ü də, də mə izah edim sizcə, 44-dən də bir daha izah edim. İntegralları sizlər taparsınız. Öz şagirdləmə aiddir, yəni dəftərlərin yoxlayacaqlarım aiddir. Mütləq dəftərlərinizdə hər bir sualı mən görüm. x0 oldu, mənfi müsbət birdir. Mənə sahə bərabərdir -1-dən müsbət 1-ə 1-dən digərin çıx çıxanda işarələrdə diqqətli ol. Demə bu belədir 1-x kvadrat. -çı Şəkli çəkmək bu məsələ üçün çox da vacib deyil nəticəni tapmaq üçün, amma şəkildə çəkin. X kvadrat + 1 parabolanın təpə nöqtəsini 1 vahid yuxarı qaldırmaq deməyi idi. Budur 1. y = 2 də budur. Bax, səndən buranı istəyirdi. Sən də kəsişmə nöqtələri tapmısan bura və bura. Yəni düzgün yazmışıq. Sonra 45. 45-i də bilirsiz. Sahə bərabərdir 1-dən 4-ə verilən funksiya dx 46-nı bilirsiniz, eyni məntiqdir. 47-ni bilirsiniz, eyni məntiqdir. 48 yox. 48 ya 48 eyni məntiqinlə həll edə bilməzsiniz, çünki orada 2 dəfə funksiya var. Biraz dincələk. Hə, davam edək. Deməli burada 3 dəfə funksiya var. Bu da ulduzlu sualdır. Mütləq qrafik çəkməlisiniz. Qrafik çəkmədən bunu həll etmək hər adamın, yəni hər müəllimin biləci deyil. Qaldı ki şagirdin işi. Qrafikləri tələsmədən, qəşəng-qəşəng çəkək. Tələsmədən Qabla gələ bilərmi? Vallah bilmək olmaz bu demə. Bir də gördüz gəldi. 4x. 4x bir az ox oxuna, oy y oxuna yaxınlaşan düz xəttdir. Mən tərasmayacam, qrafik çəkməkləri görüm. Bu 4xdir. 3 + x. 3 + x deməli burada e, y-ə 0 verəndə -3 olur. Bu -3 olur. x-ə 0 verəndə də 3 olur. Bu da təqribən bax bu, bu belə bir şeydir də bu nöqtələri sorası iləram. Bu belə bir şeydir. Bura 3dür. Bunu silim. Bura da -3-dür əslində. Bu belə bir şeydir. Bu A nöqtəsini indidən bilək nədir? A nöqtəsi, şagirdlər, A nöqtəsi Deməli bu iki funksiyanın kəsişdiyi nöqtədir. İki funksiyanın kəsişməsini bizdən soruşur həmişə. Necə soruşurdu? Sağların bərabər götürüb tənlik elərdik x oldu 1. Yəni bu yığımın qiyməti 1-dir. 2 dənəsini soruşsayd, əslində bu bildiyim üçbucaqdır, bunun sahəsini tapmaq çox rahat olardı. Bu belə. Sonra bu buranda silirəm, onu tapdım, gördüz. Bir də -8də 1x kubu. -8də 1x kubu. Əmsal mənfi olduğuna görə x kubları necə gedirdi? Belə gedirdi axı. Bax belə gəlirdi. Mənfi olanda belə gedəcək. Deməli bu da təqribən baxın belə edəcək. Deməli burada nə tələb olundu? Baxın, götürürəm, bura da B nöqtəsi olsun. Bax, belə bir rənglə seçin, rəngləyin. Bax, burada ujo belə bir yer məndən istədi. Bax, belə. Bu da bir dənə funksiyanın hüdudlanma daxı, üç dənə funksiya ilə hüdudlandı. Necə məllin? Baxın, bura qədər, bu bura qədər. Bir funksiya nədi? Bir funksiya 3 + x-dir. Digər funksiya nədir? O kub olan. Bax, bu, bura qədər. Amma bura qədər gəlin rəngi lap dəyişin görün. Bu bura qədər, o, bura qədər. Kubun buna aidiyyəti yoxdur. Burda isə digər ikisi özü də bu üçbucaqdır. Lapanın inteqralsız da tapmaq olar. Onda işlərimiz niyə çətindir? Bu nöqtənə necə tapacağıq? B nöqtəsi nədir? B nöqtəsi 3 + x ilə bunun kəsişməsidir. Və biz burada biraz şifai düşünsək, x-ə -2 versək ödür. Deməli bu həmişə biri -2-ni, nə bilim, o sol tərəfdə sonsuz. Onları yoxlayın. Ha, hə, bu indi gəlin qırmızıya S1 deyək, digər nədir? S2 deyək. Tamam, biraz da bunu bağzalaşdıraq. Baxın S1 nədir? S1 -2-dən bu nöqtə nədir? 0. 0-a qədər yuxarıda qalandan, yuxarıda qalan hansıdır? 3bx-dən. Aşağıda qalanı, aşağıda qalan hansıdır bu? Çıxıram, bunu çıxmaq üstəgəl olacaq. Və bunu hesablamalısınız. Hesablayaq. Onda hər içərisi koordinat oxoxunun yuxarıda yerləşdiyinə görə problem olmadı, A, mənfi söhbəti olmadı. Bu da nə elə x to 4 böl 4, 4 o da elə 32 -2-dən 0-a. X-ə yenə 0, yəni 0 qoymaq ehtiyacı yoxdur, amma onda 0 - -2-ni qoyanda -6 + 2 + 1/2. Bu da elə 2 tam 1/2, 6-dan 2, 2, -də 2 -də çıxanda, tam 1/2 çıxanda 3 tam 0.5 mi qalır? Bəli. Bir şey olur bu. Bak iki tane oldu bu. Bak bu sahanı mən tapdım. Hala. İndi diğer saha s neye beraberdir? O sıfırdan, bak görürsünüz sıfırdan bire. Sıfırdan bire. Yukarıda kalan yeni ansıdı. 3 plus x'dir. Aşağıda kalan hansıdır? Bu bura nədir? 4x'dir. Bunu çıxıram. Və integralını tapıram. Onda bu da olur. Sıfırdan bire. 3 minus 3x. İndi buna nə verir bizə? Yeni dinəm əslində onu mən, eee, həndəsi yolla da tapa bilərdim. X yanına 1 qoyanda 3 - 3 / 2 bu dedir 1.5. İndi bu ümumi baxanda axı bu sahə burada ikisinin cəmidir. S1 + S2-dir. Deməli 3.5 ilə 1.5-i topluyuruq, cavabı 5 tapırıq. Bu çox maraqlı sualdır. Bir neçə dəfə izləsəniz, sizin xeyrizədir. 49 canın 49-u da çəkək. yazaq. 49-da 1-ci yenə düz xətləri quraq. Şagirdlər siz elə bilməyin, ha, belə suallar gəlməz. Gələr. Buraxılış izahlarını görürsüz. Bu dəfə 4x belə gedir. Əyrəniyə getdəri getməni istəmirəm. 4x belə gedir. Əv yoxdur. Gövrən qoyalıq. Bu 4x 3-x. X-ə 0 verəndə 3də kəsir, y-a 0 verəndə də 3də kəsir. Bu da təqribən məsələn belə gedir. Və buna kəsişdiyi nöqtədir. Buna A nöqtəsidirsən. Elə bu 3-x-i -4x-ə bərabərləndirəndə -1 alınır da. Bura -3x3, -x, x olur -1. Və bura oldu -1. Eyni sual tipində bayaqki ilə. Bəs 1/8x³ hansı idi? 1/8x³ da təqribən belə bir şey idi. Va belə bir şeydi. İndi bax bu, bu da oldu y = 1/8 x³. Bax indi bax bu nöqtə nədir? Bu nöqtə 3 - x ilə 1/8 x³-ün kəsişməsidir. Bax nə dedim? Dedim 1-i verin, yoxlayın. 2-ni verəndə ödür. E, eyni sualdır, məncə cavabı eyni olacaq, çünki əks tərəfdədir. Yenə bax üçün təmbəllik eləmirəm. 1 bu sahə lazımdır. Ba, bu sahə lazımdır. Bunu tapacağıq. İndi bir də buranı tapacağıq. O kırmızıladığımın kubla alakası yoktu. Bu S1 ama bu S2'nin kubla alakası var. Onda ne olur? S1 beraber olur. Daha bu defa cevabı tapmayacağım. Mənfi 1'den burası 0 idi. Yuxarıda kalan 3 x, Aşağıda kalan mənfi x x'de. Çıxıram onları. Çıxanda üstü gel olur mənfiye göre. Bu da olur. Mənfi 1'den 0'a 3 3 x. Hesablayarsınız. S2 isə onu da burada yazıram. 0-dan 2-yə. Hə, indi baxın, bunun yuxarısında qalan kimdir? 3x. 3x-dən aşağıda qalan kimdir? 8də 1x kubu. Bunu çıxıram və inteqral deyirəm. Bu qədər bəsdir. Bu iki cavabı dabandan sonra toplayıram. Yordu bizi biraz. Hə, 50-ci sual. 50-ci sualda inteqralı bizə verib. İntegral dedim axı, sıfır sahə deyil. Oks oxundan aşağıda yerləşəndə integral sahənənin əksidir, yuxarıda yerləşəndə e, dedim ki özüdür. Onda 0-dan 6-ya qədər integral S2 - S1 idi. Məlim niyə elə tez yazırsan? Bayaq izah elədim də dedim bura yuxarıda yerləşdiyinə görə elə müsbətdir. Aşağıda yerləşəndə integral sahənənin əksidir. Ona görə ümumiyyə baq 0-dan 5-ə qədər olan funksiya dx S1 deyil, -S1 idi. 5-dən 6-ya olan isə S2-dir. Sərhədlər boyunca parçalandı görürük ki, bağlanır və bunun cavabı mən isə bayaq, yəni izahın ümumi verdim. İndi S1 bizə verib. S1 nə qədər verib? 47/3. So, indi əziyyət çəkərsiz. Atdım yana, bunu da atdım yana, orta məxrəcə gətirərsiz. 47/12 məqalı olacaq, elə. 51-ci sual. 51-ci sualda bir neçə x-lər verib. 3x kvadratın 0-a bərabərliyində yəni x bərabərdir 0 alınır. Bir də digərlərini verir. İndi mən bunu qrafik çəkim 2 görünüdə, yaxşıca görüm. Və sizin də bunu gözəl anlamağınızı istəyirəm. 3x kvadratı təqribən belə bir şeydir. Və belə bir şeydir. x bərabərdir 1, x bərabərdir 0 buradır. 1 buradır. Və x bərabərdir 3-ünlə də deyir. x bərabərdir 3. O da buradır xətləri ilə hüdudlanmış hissənin sahəsi. Bax, x = 0, x = 0 budur da. Sənə deyir ki, o x oxu ilə hüdudlaşsın da, bax budur, y = 0. y = 0, o y oxu ilə hüdudlaşsın. Bir də buraları istəyir. Belə. a bölü 1. a bölü 1-dən sağda yerləşir. Onda sahə bərabərdir 1-dən a-ya verilən funksiya dx yazacam. Üstündə yorulduq biraz onda bunu necə idi? Qüvvəti artırırdım, bölürdüm qüvvəti. 3 dər getdi, birdən aya x-in yenə bir də vah qoyurdum. x-in yenə bir də 1 olurdu. Və a qubu oldu 8, a oldu 2. Bax belə. 52-ni də özünüz yazarsınız. Yazarsınız deyəndə 19 25 5 eləyir də şifai mən gördüm. Sonra bax bu sual. Bax integral -2-dən 5-ə qədər gələn özdə qəbulada düşən suallardandır bunlar. nə idi? İnteqralı verib sənə. Bu integral istəyir. Bu integralımız, bu integralımız uzun uzun parçalasam menfiçi'den 2-dən 0-a f(x) dx-dir. 0-dan, nə bilim, bu bir a olsun. 0-dan a-ya qədər olan hissə f(x) dx-dir. Bir də a-dan bu da bir b olsun. Ya 5-miş, 5 beş olsun. A-dan da 5-ə f(x) dx-dir. İndi bunu uzun-uzun yenə izah edim. Bax, bu birinci yer. Birinci yer oxuqun aşağıda yerləşdiyinə görə sağ inteqralın əksi idi. İkinci yer yuxarıda yerləşdiyinə görə sağ inteqralın özü idi. Üçüncü yer inteqral aşağıda yerləşdiyinə görə sağ inteqralın əksi idi. Suda bu imiş deməli. Və bunları da bizə bir-bir verib. S1 mənfi 6dsa -6, S2 5d, S3də 3dür. Bu deyilir -4. İnşallah səhv etmədim. 54-də isə necə olacaq? S1+S3-S2. Və bu qədər sadə. 7+4-2. Bu da eləyəcək 9. 55. 55. 55. Bundan da bitirmi suallarımız bizim? Hə, bitir. 55-i də izah edim sizə. Dərsimiz 1 saatı davam edir. 55-də birinci bunları bərabərləşdir bunu da 2 üstü 2x yazırdıq və x oldu orada 0. Deməli bu 0-dan a-ya qədər inteqrallanan hissədir və yuxarıda kimdir, aşağıda kimdir, gərək onu bilək. Bir şey yazsaq alım s bərabərdir. E, hə. Bir şey yazsaq alım a üstü x dx inteqralının yazsaq alım a üstü x dx. Bu nəyi verirdi? Özünü, amma ln-a-ya nə indirdim, bölürdüm. Biraz bunu yazsaq alım. İndi 2 üst x'in grafiki necə gedir? Görə hansı yuxarıda yerləşir, hansı aşağıda yerləşir? 2 üst x. X'ə e 0 verəndə hər ikisi 0 olur. E, 1 olur. Üzürü sayın. X'ə e 1 verəndə y 2 olur. Biraz uzun götürək. y 2 olur. X'ə e 2 verəndə mən bunu qururam. y 4 olur. olur. Bu 8 olur. Bu, bu belə bir şeydi. Bu 2 üst x'dir. 4 üstü x isə x'ə e 1 verəndə 4 olduğuna görə xə 2 verəndə 16 olduğuna görə bu daha da necə deyim? Və burdan keçir-keçməyinə. Amma daha da biraz belə y-ə yaxınlaşaraq gedir. Hə belə bir şey olur. Deməli onda tutaq ki, məsələn, indi mən bunu tam təsvir edənləmirəm axı. x = a da budur. a da budur. Və buranı istəyir də. Deməli bu da yuxarıda qalan 4 üstü x olur. Deməli 4 e üst x-dən 2 üst x-i çıxacam. 0-dan a-ya qədər inteqrallayacağım bu sahəni tapmaq üçün. 4 üst x ile özü idi, ln 4 bölürdü. 2 üst x özü idi, ln 2-yə bölürdü. 0-dan a-ya. 0-ı qoyanda ehtiyac yoxdur çünki hər biri 1 verir. Hə, ehtiyac varmış, üzrü sayın. Var. Bu olur 4 üst a, 4 2 ln 2-dir. Bu da olur 2 üst bu da ln 2-dir. çıxılsın 0-ı qoyanda 1/ln4 2ln2-dir. Bu da 1/ln2-dir. Bax bunun cavabını bizə loqarifma 4 əsaslan e verib. O da əslində 1/loqarifma ln4-üdü. Yerini dəyişəndə loqarifmanı bilin bu da 1/2 ln2-dir. Deməli bunun da cavabı 1/2 ln2-dir. İndi ln2-yə mən hər tərəfi vursam, 2ln2-yə vursam burdan 4 üstə alınır. Burdan 2 vur 2 üstə alınır. çıxılsın. Burda 1 alınır. Buradan alınır. 2 alınır. Burada da 1 alınır. Mənim hesablamam səhv ola bilər. Siz onu düzəldərsiz. Bu nəyi verir? Bu 3 + 1-i verir. Burada da 1, 1-lər bir. getdi. Alındı 4 üstə a bərabərdir 2 * 2 üstə. Burada da 2 üstə a + 1. Burada da 2 üstü 2 a idi. 2 üstə a + 1 yuxarılar bərabər olmalıdır. a oldu 1. Belə, biraz yorucu sualdı. Biz burada bundan istifadə etdiyik. 1/ln(a) = ln(b)/ln(a). Yəni loqaritma 4-də yenə yazdım 1/ln(4). ln(4)-də 2 üstə ln(2) yazdım və bunun hər tərəfini 2^ln(2) vurdum. Və bunu buranda bura 1 elədi, bunu buranda bura 2 elədi. 2^ln(2) vurdum. Bunu da vurdum. Bunu tənliyə el elədim. Belə. Sonra 56 56-da bu xətirlənmiş isə bura bura. Bura nədir ki bura? Bura ox oxu ilə kəsişdik nöqtədir. Yəni 0-1 2 tapatsan. Deməli bir bu sahə var. Bu sahəni hesabla. Yuxarıda yerləşir sonsuz. Verilən funksiya dx. Bunu hesabla. Bu da olur -x3/3 + x2 0-dan 2-yə. İndi x-in yerinə 2 -yə. yəni qoy. +4. Bu da olur nə? E, 4/3 Və bu sağ oldu 4/3. Bunu tapdıq. İndi diqqətli olun. Bura nədir bəs? Bura inteqralın əksidir. Çıxmışsalar sahələrin cəmisdir. Yəni 4/3 bura da tox S2-dir. Və burada S2-dir. S2 Üstə gəl S2 2 tam 3/2-dir. Yəni bu 1 tam 1/2-dir. Bu da 2 tam 3/2-dir. Onda S2 nəyə bərabər olur? Yenə yəni, 1 tam 1/2 olmur. Yəni bu inteqralın cavabı, inteqralın cavabı -1.31-dir. Yəni bunun əksidir. Hə, onda nə edəcəm? Eee, yazacam inteqral 2-dən a-ya bu funksiya dx bərabərdir -1.31. Çünki inteqral sahənin oiq ox oxunun aşağı yerləşəndə əksi olur. İndi hesabla -x3/3 + x2 2-dən a-ya, bu da -3.4. Deməli bir dəfə a qoyuruq, -a kubu bölü 3 + a kvadratı, bir dəfə 2 qoyuruq, mənfi, e, -8 bölüc, 4, edir, 3 bölü 3 + 4. Bunu deyilir -3/4. Bu deyəsən elə -3/4 eləyir, müsbət eləyir. Yox, mənfilər gedir. Burdan da qalır a kvadratı = a kubu bölü 3. Hər tərəf a kvadratına bölürəm, a-nı da 3 tapıram. Son. Bu tənlikləri həll eləməyə mə fikir verin. Əsas söz nədir mənim? Burada sizə inteqral öyrədirəm və burada tənlik öyrətmirəm. Bu sahə ox oxunun aşağıda yerləşəndə sahə inteqralının əksidir. Belə. Fikrimcə çox gözəl dərs oldu. Siz də e yorumlar hissəsində, şərhlər hissəsində öz şərhinizi yazarsınız. Maraqlıdır, görüm bu dərsdən sizə xeyri olubmu? E, öz şərhçilərim üçün təbii ki, löyfədə də yenə izahlar verəcəm amma digər şagirdlər və yaxud da müəllimlər mənim fikrimcə elə buna baxmaqla bu mövzunu toplu isə elə dim üzrə tam başa düşə bilər. İnşallah gələn dərslərdə görüşərik. Hər birinizə uğurlar.